Sumqayıt şəhəri Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Sumqayıt şəhərinin 70 illik yubileyinə həsr edilən Mənim Sumqayıtım adlı nə, harada, nə zaman formatında bilik yarışı keçirilib. Yarışın keçirilməsində məqsəd gəncləri intellektual fəaliyyətə cəlb etmək, bu sahədə bilik və bacarıqlarını artırmaq, mövcud intellektual bazalarını genişləndirmək, sağlam elmi rəqabət mühiti yaratmaqdır. Tədbiri giriş sözü ilə açan Baş İdarənin rəisi Elgün Hümbətov, intellektual oyunun Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının müvafiq bəndlərini icra etmək, gənclərin dünya görüşünü, intellektual səviyyəsini, zehni inkişafını stimullaşdırmaq, onlar arasında bilik və elmin nüfuzunu artırmaq, asudə vaxtlarını səmərəli təşkil etmək məqsədi ilə keçirildiyini vurguladı. Qeyd olundu ki, ölkə gənclərinin tərkib hissəsi kimi Sumqayıt gəncləri də ölkə və şəhər rəhbərliyinin diqqət və qayğısı ilə tam əhatə olunub, onların hər tərəfli inkişafı üçün hər cür imkanlar yaradılıb. Bildirildi ki, Sumqayıt şəhərinin 70 illik yubileyi ilə əlaqədar baş idarə tərəfindən xüsusi tədbirlər planı hazırlanıb və gənclərin elmi və yaradıcılıq fəaliyyətinə həvəsləndirilməsi, istedadlı gənclərin üzə çıxarılması və dəstəklənməsi istiqamətində tədbirlər üstünlük təşkil edəcəkdir. Bilik yarışında şəhərin müxtəlif sahələrini təmsil edən ümumilikdə 48 nəfər olmaqla 8 komanda iştirak edib. Gərgin və maraqlı şəraitə keçən yarışın sonunda birinci yerə Sumqayıt Asan Xidmət Mərkəzinin mübariz, ikinci yerə Sumqayıt Gənclər Evinin gənclik komandaları, üçüncü yerə isə Sumqayıt Gənclər Klubu layiq görülüblər. Qalib komandalar baş idarənin diplom, kubok, medal və hədiyələri ilə təltif edilib, fasilə zamanı isə iştirakçılara çay süfrəsi təşkil edilib. Elvin Qudratov, Şəmistan Fikrətli, Dünya TV.